qrupunun adında keçənlərdə Şükrü çıxı yox idi. Həmin qanundur, həmin prezidentdir. Burada qanun da dəyişilməyib, prezident də dəyişilməyib. Burada səbəb nədir? Azərbaycanın sosial alanlarının 80-90%-nin adında. Kanalımıza müraciət edən Cəllabad rayon sakini Rızayev Əli Yusifoğlu bildirir ki, onun xalası oğlu Nadirov Məhəmməd 2-ci qrup əlildir. Neçə illərdir sosial yardım alsa da, sonradan müxtəlif bəhanələr gətirilərək ona sosial yardım verilmədiyini bildirir. Ailəsini 130 manat pensiya ilə dolandıra bilmədiyini və aidiyyatı qurumlara bununla bağlı dəfələrlə məktub yazsa da heç bir nəticəsi olmadığını deyir xalası oğlu. Daha ətraflı video sujetdə. Mən Cəllabad rayonunun Günəşli kəndində yaşayıram. Xalam oğludur. Nasosun vətəndaşıdır. Çoxda nasosundadır. 30 ildən yuxarıdır ki, vəziyyəti ilə əlaqədar nənəm gətirib bura. Orada yaşaya bilmirdi, qaçırmış ora bura. Onun üçün elə 30 ildən yuxarıdır ki, gəlib burada yaşayır. Bütün hamı da tanıyır. Nadirov Məhəmməd, Dağaməli oğlu. 3 dənə uşağı var. Özü də 2-ci qrup əlildir, başla çıxır, bunu hamı da tanıyır, deməli vəziyyəti belədir. 130 manat dövlət yardımı alır bu. 130 manatla bir sual verim, 5 nəfər ailə dolana bilər, yox, dolana bilməz. Sosial yardım alırdı, keçən illəri. 2 il sosial yardım aldı, 284 manat, yaxşı da dolanırdı. Sosial yardımının vaxtı qutardı, kəsildi. Getdi müraciət elədik. Müraciət elədik, gəldilər, yoxladılar. Yoxladılar, yalandan müxtəlif bəhanələr gətirdilər. Adında güya bunun işıq şot çıxı yoxdur. Bunun işıq şot çıxının olub-olmamağının nə fərqi var? Buna işığı da biz vermişik, qazı da biz vermişik. Buna artıq bizim gücümüz çatmır ki, biz bunu... Məsələn, belə deyək də, dolanışığına köməkli eləyək. Biz özümüz də işləmirik, vəziyyət çətindir. Pandemiya əlaqədar bilirsiniz ki, ölkə üstündədir. Nə qədər cavanlar hamısı evdədir, işləmirlər. Tüm illətin 80% işsizdir. Biz də onunla əlaqədar köməkli də eləyə bilmirik. 284 man sosial yardım alırdı. Müraciət elədiyi atqaz gəldi. Atqaz gəldi, yoxlama gəldi. Gəldi, yoxladı, dedi ki, bunun üçün atqaz gəldi, vurulub. Güya bunun adında şıx şot çıxı yoxdur. Getdi ora, desenfiyyə, müdiriyyətin yanına. Fərasil adlı şəxs, müdürdür. Ondan bəs dedi ki, dedi belə də bu vəziyyəti çətindir, belədir. Hə, dedi ki, bunun adında şıx şot çıxı olmadığı üçün atqaz gəlib. Mən ona sual verdim ki, bunun adında keçənlərdə şıx şot çıxı yox idi. Həmin qanundur, həmin prezidentdir. Burada qanun da dəyişilməyib, prezident də dəyişilməyib. Burada səbəb nədir? Eləntiyə qalanda dedim ki, Azərbaycanın sosial alanlarının 80-90%-nin adında nə şıq şot çıxı var, nə qaz şot çıxı var. Bəzi insanların var. Bəs onlar niyə alır? Bunun adında torpaq yox. Bunun adında ev yox. Bunun adında... Adı bir dənə düzə belə yoxdur. Nənəm, rəhmətli nənəm buna kümə verib burada. Ailəsi ilə bir yerdə yaşayır. Bizə gedən işıqdan bu da istifadə edir. Bizə gedən qazdan bu da istifadə edir. Burada nə var ki? Bunun dolanışığı üçün dövlətdən yardım istəyirik. Prezidentdə telegrama vurmuşuq. Mehriban xanım Əliyevə telegrama vurmuşuq. Sahil Babayevə telegrama vurmuşuq, hələ heç bir cavabı da yoxdur. Sizdən xahiş edirəm artıq dərəcədə. Bunu işıqlandırasınız. Lazım gəlsə, necə lazımdır da bir də telegrama vuracaq bu barədə. Yəni sizdən artıq dərəcədə xahiş edirəm, bunun sosialının bərpa olunması üçün köməkliyi göstərəsiniz.